Bu video dərsimdə test toplusu bərabərsizliklər və bərabərsizliklər sistemindən belə bir maraqlı test tapşırığının həllini sizə izah edəcəm. Test tapşırığımız bu şəkildədir. A-nın hansı qiymətlərində bərabərsizliklər sisteminin həlli var? AX-2 böyük bərabər 0, 8X minus A kiçikdir bərabər 0 bərabərsizliklər sistemini soruşur. Burada biz ikili bərabərsizliyin sağ tərəfinə keçiririk. Yəni alırıq AX böyükdür bərabərdir 2. İkincidən də alıram ki 8X kiçikdir bərabərdir A. Burada aydındır ki A 0 ola bilməz. İki hala baxacağıq. Yəni birinci hal A-nın müsbət olan halı, ikinci A kiçikdir 0, mənfi olan halı. A 0-dan böyükdürsə, birincidə hər tərəfi A-ya böləcəm və işarət dəyişilməyəcək. Çünki müsbət ədədə bölürəm. Alıram ki, X böyükdür, bərabərdir 2 bölək A. İkincidən alıram ki, X kiçikdir, bərabərdir A bölək 8. Bu bərabərsizlikləri tərəf-tərəfə çıxıram. Çünki biz bilirik ki, yalnız müxtəlif işarəli, yəni əks işarəli bərabərsizlikləri tərəf-tərəfə çıxmaq olar və bu zaman birinci ilə eyni işarəli bərabərsizlik alınır. Yəni, 0 birinci ilə eyni işarəli bərabərsizlik böyükdür, bərabərdir 2 bölək A minus A bölək 8. Hər tərəfi 8 A-ya vuraram və işarə dəyişilməyəcək, çünki A bizdə müsbətdir. Alıram ki, 0 böyükdür, bərabərdir 16 minus A kvadrat. Buradan da alıram ki A kvadrat minus 16 böyükdür, bərabərdir 0. Bu bərabərsizliyin həlli mənfi sonsuzluqdan mənfi 4-ə, mənfi 4 daxil, birləşmə 4 daxil, 4-dən müsbət sonsuzluğa. İntervallar usulu ilə rahat həll olunur. Digər tərəfdən bizdə həm də A müsbətdir. Bununla kəsişdirsəm alıram ki 4-dən müsbət sonsuzluğa 4 daxil. Birincinin həllini tapdıq. İkinciyə keçirik. İkincidə A 0-dan kiçikdir. Hər tərəfi mənfiyə bölsəm işarə dəyişiləcək. Yəni alırıq ki X kiçikdir bərabərdir 2 bölək A. Daha sonra X kiçikdir bərabərdir A bölək 8. Bu bərabərsizliklər sisteminin həmişə həlli var. Burada yeganə şərt elə A kiçikdir 0 şərtini götürərik ki bunun da həlli mənfi sonsuzluqdan 0-adır. Artıq 2 həll tapdıq. Ümumi həll bu həllərin birləşməsidir. Yəni mənfi sonsuzluqdan 0-a birləşmə 4 daxil 4-dən müsbət sonsuzluğa kimi.